Ermənistan. 1918-ci ildə qədim Azərbaycan torpaqları hesabına yaradılan bu ölkədə indi Azərbaycan izi demək olar ki, silinib. Bizə aid tarixi, mədəni irsi yer üzündən yox etməyə çalışan ermənilər İrəvanda yalnız bir abidəmiz, Göy Məhcidi salamat saxlayıblar. Onu da başqa ölkənin adına çıxdıqları üçün. Bugün qədim İrəvanda Azərbaycan tarixi irsinin sonuncu qalığı olan bir məkan var. Əgər ona məkan demək mümkündürsə, Təpəbaşı məhəlləsi. Ermənilər bu ərazini də viran qoyublar. Görəsən, hara baxır dünya mədəni irsini qorumalı olan UNESCO? Əməkdaşımız Bəxtiyar Hacıyevin süjetində Təpəbaşı məhəlləsinin başına gətirilənlərdən agah olacaqsınız. İrəvan şəhərinin 4 əsas böyük məhəlləsi olubdur. Qalayçı məhəlləsi olub, Şəhər məhəlləsi, Dəmirbulaq məhəlləsi və təbii ki, Təpəbaşı məhəlləsi. Təpəbaşı məhəlləsi digər məhəllələrdən fərqlənirdi nə ilə? Hündürlükdə yerləşdiyi üçün onun adı Təpəbaşı məhəlləsi adlanırdı. Qədim məhəlləli idi. Təbii ki, 17-ci əsrdən orada tikilən həmin o şərq üslubunda, şərq memarlığına aid olan abidələr, evlər, məscid, xanın sarayı, digər zədəganları, imarətləri mövcud idi. Bizim evimiz Təpə məhəlləsində yerləşirdi. İki mərtəbəli Qaradaşdan bizim evimiz var idi. Mənim babam Mir Məhəmməd ağa Məscid axunduydu. Bütün İrəvan cəmaatı ağamı hörmət edirdi. Hətta orada yaşayan ermənilər də ağamı hörmət edirdilər. Gələndə çəkilirdilər ki, seyid gəldi, seyid gəldi, keç yuxarı başa. Müxtəlif küçələri var idi. O qədər böyük məhəllə idi ki, çoxları Təpəbaşını İrəvan şəhərində bir şəhər kimi adlandırırdı. Bəziləri də İrəvanı Təpəbaşını İrəvan ürəyi adlandırırdı. Nə üçün ürəyi adlandırırdı? Çünki açıq havada Azərbaycan mədəniyyətinə və demək olar ki, irsinə uyğun olaraq orada bir muzey şəhəri idi. Hesab edin ki, içəri şəhər, Bakıdakı bizim içəri şəhərimiz. Bizim küçədə Təpə məhəlləsində haradasa 5-ə qədər məscid var idi. Biri deməli oradan 40 pilləkən deyirdilər. Oradan qalxanda onun yuxarı hissəsində idi. Künbəzi var idi, qəşəng künbəzi. Qapıları iri deyirdilər. Güya dəmir ağacındandı qapıları. Enli belə qapıları idi. Qapıların üstündə də toppuz var idi. Belə vururdu toppuzu, qapını açırdılar, edirdilər. Girirdin həyətdə, çaroz var idi. Girirdin həyətə, məscid idi, orada böyük bir çaroz var, çarozda balıqlar var idi. Mən bunu uşaq vaxtı görmüşəm onları. Orada bütün tikililən qədimi pişmiş kərpiçdən tağ bəndli tikililər, ümumiyyətlə orta əsrlər şərq üslubuna aid olan arxitekturaya aid olan tikililər idi. Bunun sırasında birbaşa demək olar Təpəbaşındakı 16-cı əsrə aid olan Təpəbaşı məscidi sübut edir. Faktiki olaraq bilirsiniz ki, son zamanlar artıq o məscid tamamilə dağılıbdır, künbəzi dağılıbdır, böyrü ətrafı heç nə qalmayıbdır, yox vəziyyətindədir. Orada çoxlu binalar var idi, sonra bizim küçənin adını dəyişdilər, elədən Çıxalov küçəsi. Abidələr sonradan ermənilər tərəfindən vandalizmə məruz qalıbdır. Sonradan həmin o tikillərdə əlavələr olunubdur, eybəcər şəkildə tikillər əlavə olunubdur. Bir sözlə gecə qonduya çeviriblər həmin o tarixi mədəni abidəsi olan o məhəlləmizi. Təpəbaşının bir çox küçələri var idi ki, o küçələrin 99%-ı Azərbaycan adlarıdır ki, bu da sonradan yenə də Ermənistan hakimiyyəti tərəfindən, hökuməti tərəfindən bunlar hamısı ləğv olunaraq erməniləşdirilibdir. Təpəbaşı məscidi yoxdur, künbəzi tamamilə dağılıb, dağılmış vəziyyətdədir, öyrü ətrafı tamamilə yox olubdur. Məscidin içində hələ də 15-ci ildə və 30-ci ildən sonra İrəvana köç elib gətirilmiş ermənilərin
məskunlaşdırmış nesillerinden 5-6 aile kalıbdır. Xanın evi kalıbdır, bir tarafı yoxdur, tamamen yox olubdur. Bir hissesi de daha artık dağınlık vəziyyatında, baxımsız vəziyyatındadır. Babam danışırdı ki, yağış yağında, yağış yağında ermənilər küçüğe çıkmırdılar ki, birden müsəlmanın üstüne deməli sıçrayar, çıxardar berdankasını, məni vurar. Ha. O zaman da onlar dağlardan gelirdiler. Gelirdiler de yerimden odun yarırdılar, odun yatırırdılar meşeden. Ancak o işlere bakırdılar. Böyle ermeniler vardı, ermeni diline danışabilmirdi. Çünkü yerimden hamı Azerbaycanca danışırdı. Hamı uşaqdan tutmuş böyüğe kadar. Ermənilərin əsas siyasəti, 200 illik siyasəti bu olubdur ki, yəni bu tarixi abidələr, bu Azərbaycanlıların, müsəlman Azərbaycanlıların, türklərin bu mədəni irsi ümumiyyətlə yox edilsin. Kim olur olsun, fars olsun, ingilis olsun, amma Türkiyə Azərbaycanlıya bağlı olmasın. İraqdan, Suriyadan, Livandan başladı ermənilər gəlməyə. O ki, bizimkilərin 2 dəfə, 3 dəfə oradan deməli köçdülər. Ümişli zonasına köçdülər, Ağcabədi zonasına köçdülər. Nəsə müəyyən yerlərə köçdülər. Onların yerini yavaş-yavaş gəldi ermənilər tutdu. Onlar da qatı şovinist, qatı millətçi. Ha. Hatta deməli 65-ci ildə ki, bu aprel ayı 24-də onlar deyirlər ki, küyə genosiddir. Ha. Neçə nəfər Azərbaycanlını öldürdülər. Biz müraciət elədik UNESCO'ya ki, bütün əlimizdə olan faktları qəbul eləsinlər və həmin o müraciətin əsasında İrəvana səfərləri zamanı həmin o dediyimiz, qeyd elədiyimiz o yerlərdə olsunlar və Ermənistan hakimiyyəti qarşısında bu bir tələb kimi bu bizim müraciətimiz qoyulsun və tələb olunsun ki, heç olmasa nə qalıbsa hal-hazırda Təpəbaşı məhəlləsindən, indi hal-hazırda müasirəyə alıblar, sökə-sökə gedirlər, xırdaldırlar o məhəlləni ki, bir dəfəni onu da yox eləsin. O gecə qondunu da, o daxmaları da yox eləmək istəyirlər bunlar. Məktəbdə oxuyurdum, aparıb daşları, zatları basırırlar. Gəldilər, deyirlər ki, Yerevan şəhərinin 2750 il tarixi var. Tabi bilmiş ki, onun heç 300-400 il tarixi yoxdur. Özü həmin şəhər əsasını qoyanlar Azərbaycanlılar olub da. Oraları söküblər, dağıdıblar, nədir? Azərbaycanlılardan nəsə bir irs qalmasın. İnşallah Allah onu qismət eləsin, gedib həmin yerləri görüb.